Qırğızıstanın paytaxtı Bişkekdə komendant saatı elan olunacaq. Bunu Daxili İşlər Nazirinin müavini Almazbek Orozaliyev deyib. O bildirib ki, komendant saatı martın 25-dən qüvvəyə minəcək. Qeyd olunur ki, yerli vaxtla saat 20:00-dan saat 07:00-dək paytaxt ərazisinə xüsusi icazə olmadan insanların və nəqliyyatın hərəkatı qadağan ediləcək. Bundan başqa Qırğızıstanın Oş və Cəlalabad vilayətlərinin bir sıra rayonlarında fövqəladə vəziyyət elan olunacaq. Bugünədək Qırğızıstanda 42 nəfər koronavirusa yoluxub.